Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin, Allah sizi səbirsiz eləsin, səbrinizi kəssin Allah sizin. Neyse değerli vətənlərim, değerli Azərbaycanlılar, mən bugün İlham Əliyevin PETUK olmağını, İlham Əliyevin Qarabağı satmağını sənədlərlə, sübutlarla göstərəcəm sizə. Qarabağı satmağını sənədlərlə, sübutlarla göstərəcəm sizə. Araz çayı üzerinde büyük maliye vesayeti ayırarak Ermeniler için su elektrik stansiyası, hidro kovşaklarının yaratılması vesaire velahre 5 tane körpünün dikilmesi hamısını senetlerle, subutlarla göstereceğim size. Değerli vatandaşlarım, ondan alava bir ilanımı çatdırıram ki, ben indi burada danışandan derhal buna bakan kimi keçersiniz Qabil Məmmədov YouTube sayfasına. Orada da canlı yayım olacak ama az olacak. Əsasən Bakı vaxtından bugünkü proqramımız budur. Bu canlı yayımıza baxan kimi keçin Qabil Məmmədov YouTube səhifəsinə. Orada canlı yayımımız olacaq. Orada canlı yayımız bitən kimi Bakı vaxtı ilə 20:00-da Hüseyin TV Live'da bütün bloqerlər bu 9 may məsələsini və bu Qarabağın satılması məsələsinə aydınlıq gətirəcəyik. Əliyevlərin iç üzünü ortaya qoyacaq. Bütün bloqerlər Hüseyin TV Live'da olacaq Bakı vaxtından 20:00-da. Yəni bu yayıma baxan kimi keçdiniz Qabil Məmmədova. Ondan sonra keçdiniz Hüseyin TV Live'a. Sonra da Bakı vaxtından 22:00-da. Əgər Hüseyin TV-də veriliş gec gedərsə, gec bitərsə 23:00-da Bakı vaxtından olacaq İnqilab TV Azərbaycan. Bu durmaq yoxdur. Durmaq yoxdur. Görün nə ünsür rejimlə üz-üzəyik biz. Dəyərli vətənim, İlham Əliyev satmağa məcbur idi mi? Qarabağ. Bu boyda sən pul ayır ermənilər üçün, nə bilim nə üçün. İndi mən bəlgələri, sənədləri göstərəcəm sizə. Sənədləri göstərəcəm sizə. Qoyun sənədləri göstərim, başqa məsələlərə keçəcəyik. Dəyərli vətənlərim. Birinci mən sizə oxuyum, daha sonra sənədləri göstərim. Şok, separatçı rejimə xidmət edən gizli saziş, gizli saziş. O Mecid Proçim, o deputatlar ki ona imza atıblar. İlham Əliyev ki ona imza atırlar. Hamısının varını yoxunu ortaya qoyacaq. Var yoxunu ortaya qoyacaq. Dağlıq Qarabağ separatçı rejimi üçün hava kimi su kimi lazım olan körpülərin tikilməsinə hidro körpülərin tikilməsinə razılığı Azərbaycan rejimi rəsmi olaraq İlham Əliyev özü 2016-cı ildə vermişdi. 23 fevral 2016-cı il tarixində Azərbaycan Respublikası və İran İslam Respublikası hökumətləri arası imzalanmış saziş əsasında Araz çayı üzərində Xudafərin və Qız qalası hidro qovşaklarının və su elektrik stansiyalarının tikilməsi ilə yanaşı işğal altında Azərbaycan ərazilərini İranla birləşdirən 5 körpü tikilib. Bu körpülər vasitəsilə Dağlıq Qarabağ separatçı rejiminə ehtiyacı üçün yanacaq su, texnika və digər ləvazimatların gətirilməsinə şərait yaradılmışdır. Dəyərli vətənlərim, indi isə keçirəm bu birisi əsas məsələyə. Dəyərli vətənlərim, buyurun baxaq. Müqaviləni göstərirəm sizə. Buyurun. Müqaviləni göstərirəm. İstəyirsiniz bir yerdə oxuyaq. Azərbaycan Respublikası hökuməti və İran İslam Respublikasının arasında Araz çayı üzərində Xudafərin və Qız qalası hidro qovşaklarının və su elektrik stansiyalarının tikilməsinin davam etdirilməsi, istismarı, energetika və su ehtiyatlarından istifadə azca böyüdüm və su ehtiyatlarından istifadə sahəsində əməkdaşlıq haqqında sazişin təsdiq edilməsi barədə Azərbaycan Respublikasının qanunu Azərbaycan Respublikası Milli Məclisi Azərbaycan Respublikasının Konstitusiyasının 95-ci maddəsinin 1-ci hissəsinin 4-cü bəndinə rəhbər alaraq Azərbaycan Respublikası hökuməti ilə İran İslam Respublikası hökuməti arasında Araz çayı Xudafərin və Qız qalası hidro qovşaklarının və su elektrik stansiyalarının tikintisinin davam etdirilməsi istismarı energetika və su ehtiyatlarının istifadə sahəsində əməkdaşlıq haqqında 16-cı il 2016-cı il fevralın 23-də Tehran şəhərində imzalanmış saziş təsdiq edilsin. Əmrdir. İlham Əliyev Azərbaycan Respublikasının prezidenti. Əmr edir İlham Əliyev. Budur. Təsdiq edilsin. İlham Əliyev Azərbaycan Respublikasının prezidenti. Bakı şəhəri 14 iyul 2016-cı il tarixi nömrə 272-VG. Azərbaycan Respublikası
İran İslam Respublikası hükümeti arası Araz çayı üzerinde Xudafərin ve Qız qalası hidroqovşaqlarının elektrik stansiyalarının tikintisinin devam ettirilmesi, istismarı, energetika ve su ehtiyatlarından istifadə edilmesi hakkında saziş. Değerlendirmeden lazım olanlar dayandırıp okuyabilirler. Sadece ben neyi demek istedim? Bu sazişin maddelerine bakın. Maddelerine bakın. Keçmiş SSR sərhədi kimi göstərilərək maddə 1, maddə 2, maddə 3, maddə 4, görürsün. Və bu maddələri mən belə saxlayayım ki, siz dayandırıb lazım olsa oxuya biləsiniz. Bu maddələrdə nə yazılır mən deyəcəm. Uzun uzadı vaxt aparmayaq. Uzun uzadı vaxt aparmayaq. Sonra daha sonra dəyərlən vətənlərim hansı maddədə qaldıq? Maddə 6, maddə 7. Və nəysə 10, 11, 12, 13, 14 gəlir axırda. Axırda dəyərlən vətənlərim maddə 16, maddə 17. Maddə 16, maddə 17. Və bu maddələrdə açıq aşkar göstərilir ki, loru dilinə deyim, ora Azərbaycanla müqavilə imzalanır İran arasında İlham Əliyevin əmrinlə. Deputatlar imza atır Milli Məclisin deputatları da. Deməli, Azərbaycan tərəfi maddi vəsaitin yarısını öhdəliyinə götürür. Nə qədər pul çıxacaqsa yarısını. Mən deyərdim hələ bəlkə hamısını öhdəliyinə götürür, nəsə yarısını. Burada maddədə yarısı göstərilir. Və bundan əlavə mütəxəssislər göndərəcəklər, işçi qrupları göndərəcəklər. Bunu nəzərdə tuturlar və s. və ilə axırı. Dəyərli vətənlərim, bundan əlavə mən dünən də sensasiyon çıxışlar elədim. Daxili İşlər Nazirinin deməli mavini deyək. Dəyərli vətənlərim, deməli bundan başqa mən Levon Qursakyanın, Levon Qursakyan tərtəmiz erməni Xocalı soyqırımında və Qarabağda uşaqlarımızın başının dərisini soyan, onunla bu əməllərlə hər yerdə fəxr eləyən, Krasnodarda anadan olmuş, Rostovda Uçaskov işləmiş Levon Qursakyan deməli vəzifəyə gətirilib. Ermənilər 2004-cü ildə Ramil Usubovun vasitəsilə vəzifəyə gətirilib. Pasportsuz olan rəis gətirilibdi Yasamalda. Minlərlə ermənini gətirib, sonra yerləşdirib, sonra miqrasiya xidmətinə İlham Əliyevin sərəncamından mavin gedibdi, mavin təyin edilib. Minlərlə, on minlərlə İran, İraq, Assuriya, Suriya, deməli Rusiya və digər dövlətlərdən erməniləri gətirdib. Bu erməni kökənli qızlarla, Bakıda bilirsiniz ermənilərin atası Azərbaycanlı, anası erməni, ya anası Azərbaycanlı, atası erməni, belə qızlar var. Belə qızlar var, ailələrdə qızlar var. Onların 30 min adamı gətirib lap təmiz Azərbaycanlı da olsa pişirərək cinayətkar şəbəkəsindən 30 min qadını erməni ilə evləndiribdi. 30 min ermənini gətirdiyinə görə İlham Əliyev tərəfindən daha çox sevilib. Ermənistan xüsusi xidmət orqanlarının adamı Levon Qursakyan ermənilərin xahişi ilə miqrasiya rəis mavini gəlmişdi. Daha sonra rütbəsi də artıraraq general vəzifəsinə gətirilir. Baş mühafizə idarəsinin rəis mavini gətirilir və mən onu bəlgələrlə, dəyərli vətənlərim, bunu bəlgələrlə göstərdim sizə. Google-dən də tapa bilərsiniz dedim. Əzizim vətənlərim, dəyərli Azərbaycanlılar, Google-dən də tapa biləcəyinizi söylədim mən. Burada da Google-dən belə yazsanız görsənər bax. Baxın. Levon, ikinciyə baxın, ikinciyə. Baş mühafizə idarəsinin rəis mavini, birinci mavin. Levon Qursakyan, polkovnikdir, general vəzifəsindədir. Mən minlərlə polisimizin, yəni buna tabi olan polisimizin, minlərlə. Polisimizin içində şərəfliləri var da, şərəflilər az deyil. Amma minlərlə polisin, buna bağlı olan polislərin peysər olduğunu, İlham Əliyevin peysər, oğraş, erməni olduğunu subut elədim. Dəyərli vətənlərim, dəyərli Azərbaycanlılar, bundan başqa daha bir sensasiyon məlumat gəldi. Mən o məlumatı bir daha oxuyuram, sizlər də xahiş edirəm, diqqətlə qulaq asın. General rütbəsi veriblər, kimlərə veriblər general rütbəsi, dəyərli həmvətənlərim, baxın, dəhşətə gələcəksiniz. Azərbaycan ordusuna söyüş deməkdir bu. İlham Əliyevin Azərbaycan ordusuna söyüşü deməkdir bax bu. İlham Əliyev ancaq Mehribanın qohumu general alıbdır, Nəcmədinin bacısı oğlu general alacaq, yəni təqdimatı gedibdir. Nazirin qudası general alacaq, buyurun baxın. Tez-tez oxuyun, bu zabitlər üçün maraqlıdır, qısaca oxuyacağım. Kimlərə general rütbəsi təqdim olunacaq?
Azərbaycan Respublikası Milli Ordu Günü münasibətilə bir neçə zabitə rütbə alması. 26 iyul Azərbaycan Silahlı Qüvvələrinin yardımlaması növbəti il dönümü münasibətilə bir neçə zabitin general mayor rütbəsi alması üçün müvafiq təqdimat göstərilib, göndərilib. General mayor rütbəsinə təqdimat göndərilənlər. 1. Müdafiə Naziri Təhlükəsizlik Baş İdarəsinin rəisi Ramin Əskərov. Orduda komandir briqadalara tavana oturan, komandir briqadaları döyən, şillə vuran. Silahlı Qüvvələr Baş Qərargah rəisi General Polkovnik Nəcməddin Sadıq. Qardaşı Ermənistanda general olan Nəcməddin Sadıqovun doğma bacısı oğludur. 2. Müdafiə Nazirliyi Tibb Komissiyasının VVK-nın deyirlər, həkim komissiyasının, Müdafiə Nazirliyi Həkim Komissiyasının rəisi Elxan İbrahimov, Müdafiə Naziri Zakir Həsənovun bacanağıdır. Vəzifə polkovnik idi. Vəzifəni də generala qaldırırlar, rütbəni də generala. 3. Müdafiə Naziri Baş Klinik Hospitalının rəisi Tofiq Tağıyev, Mehriban Əliyevanın ən yaxın qohumlarından biri. Vəzifə polkovnik idi, vəzifəni də qaldırırlar, general vəzifəsi eləyirlər, rütbəni də qaldırırlar. 4. Öz qohumları, Dəniz Qüvvələrinin komandanı Sübhan Bəkirov, öz qohumları, Müdafiə Naziri Mühəndis Xidməti rəisi Anar Kərimov, vəzifə polkovnik idi, general ştatı verilib xüsusi olaraq. Müdafiə Naziri 1. Ordu Korpusunun 1. Qərargah rəisi Məhərrəm Həmidov, 2. Ordu Korpusunun Qərargah rəisi Münasib Babayev, Müdafiə Naziri Raket Artilleriya Qüvvələrinin komandiri Ağamir Sultanov, General Mayor Xəqani Zəvrayilov isə General Leytan Türbəsi təqdim olunur. Qazaqda baş verən Devlet Sərhəd Xidməti Müdafiə Nazirinin razburkasına görə Elçin Quliyevə güc göstərmək məqsədi ilə Xəqanənin rütbəsi artırılır. Dəyərli vətəndaşlarım, əsas məlumat buradadır. Salam Qabil bəy, avqust ayında hakimiyyətin vitse prezidentə ötürülməsi planlanır. Avqust ayında hakimiyyətin vitse, bu məlumatı aldığım 5 dövlətdən fırlanıb gəlib, tam məxfi məlumatdır. Bu məlumat nazirlərə göstəriş verə biləcək belə adamla gəlib. İlham Əliyevin hər gün sifətini görə biləcək belə adamla gəlib bu məlumat. O qədər dəqiq və o qədər güclü məlumatdır. Dəyərli vətəndaşlarım, deməli, salam Qabil müəllim, avqust ayında hakimiyyətin vitse prezidentə ötürülməsi planlanır. Amma burada bir məsələ var. Hakimiyyət vitse prezidentə keçməsi mümkün olmasa, hakimiyyət ötürüləcək müxalifətə. Adı müxalifət olan bir şəxsə saxta seçki komissiyasının rəyi ilə. Yəni İlham Əliyev deyəcək ki, görəcək ki, Mehribana ötürmək mümkün deyil, millət etirazdadır, ayaqdadır, neftin pulu yox, etirazlar güclüdür. Deyəcək ki, saxlayın, mən sakitcə hakimiyyəti müxalifətə ötürəcəm. Yapdan heç kim namizədlik verməyəcək. Yapdan heç kim namizədlik verməyəcək. Və indi kimlər olacaq? Verəcək, Əli Əliyev verəcək, İlqar Məmmədov, İqbal Ağazadə və digərləri. İndi görün nə deyir. Hakimiyyət vitse prezidentə keçirilməsi, ötürülməsi mümkün olmasa hakimiyyət ötürüləcək müxalifətə, amma adı müxalifət olan şəxsə saxta seçki komissiyasının səyi rəyi ilə. Burada maraqlı məqamlar olur ki, müxalifət lideri dediyiniz İqbal Ağazadə hakimiyyətlə bu cür danışıqları necə gedib? İqbal Ağazadə Heydər Əliyevin son silahı kimi bu xalqa qarşı istifadə olunacaq. İqbal Ağazadə prezident İlham Əliyevlə birbaşa görüşməsə də 26.04.2020-ci il tarixində Arif Paşayevlə otellərin birində görüşüb. İqbal Ağazadə deputat oyununun nəticəsində 500 milyon pul alıb. İqbal Ağazadə 2003-cü ildə millətin xalq hakimiyyəti, cümhuriyyətin qurulmasını, yəni Heydər Əliyev öləndən sonra cümhuriyyətin qurulmasını qarşısına alan 3 adamdan biridir. Əliyevlərin yeganə davamçısıdır. 2003-cü ildə oynadığı barışçıl obrazı xalqı yatırmağa nail oldu. Bu adam çox təhlükəlidir, agentdir. İlham Əliyev yenədən hakimiyyətə gətirmək növbəti seçkidə, yəni Mehribanı avqust ayına kimi gətirənmədilər. İlhamın da vaxtını uzatmaq mümkün olmursa, dərhal seçkilər olacaq, növbədən kənar seçkilər olacaq, prezident seçkiləri. Və hakimiyyət İlham Əliyev deyəcək, müxalifətdən heç kim namizədlik vermir və İqbal Ağazadənin pullarla, paralarla dalında durub İqbal Ağazadəni prezident eləmək istəyəcəklər. 27 ildə 27 nəfərlə Qarabağ azadlıq istəməyən, heç bir tədbirlərə qatılmayan İqbal Ağazadə. Dəyərləmə, İqbal Ağazadə barədə biraz danışım. Deməli, necədir vəziyyət burada? İqbal Ağazadə bu yaxından Qurban Məmmədovun efirinə çıxdı. Orada bir iki məqama toxundu. Mən məcburam İqbal sevənlərə bunu deməyə. Orada İqbal Ağazadəyə dedilər ki, sən hakimiyyətə işləyirsən, belə elə şirkətin belə. Dedi, bəli, mən hakimiyyətə işləyirəm, dedi. Yaxşı, dedi, tutar ki, hakimiyyətə işləyirəm. Belə bir söz dedi də. Ört kapını. Belə bir söz dedi, hakimiyyətə işləyir. Ba dedi, balıq hafizdə hakimiyyətə işləyir. Bu birisi, nədir?
Əli Kərimlinin əvvəl köməkçisi olmuşdu, nədir? Adı yadımdan çıxdı. O da hakimiyyətə işləyib. Bunlar deyir ki, biz İlhamı dəstəkləyirik. Bəyəxşi, mən niyə demirəm İlhamı dəstəkləyirik? Mən niyə demirəm İlhamı dəstəkləyirik? Mən də pulum var, milyonum var, mən deyərəm İlhamı dəstəkləyirəm. Mən müxalifətəmsə niyə demirəm onu? Bəs səni son silah kimi saxlayıblar da? Ay oğraş binamız. Səni son silah kimi saxlayıblar da? Qaldı deyə adam var, əlbəttə niyə görə deputat seçilərdi də? Gördün, seçilənmədi deputat. Ay əzəm, bunu başa düşməmək üçün ağılsız olmaq lazım idi. Yaxşı, İqbal Ağazadə deputat seçiləcəkdi. Sonra da deyəcəklər, yox, sən bizim adamsan İlham Əliyev deyəcək, sən bizim adamsan. Gəl deputatdan istefa ver, prezidentliyə namizəd keç. Eləmi? Deputat seçilsəydi hakimiyyətin adamı kimi qəbul eləməyəcəklər. Ha, hakimiyyət istədikləri adam onsuz da seçildi. İqbal Ağazadə də elə belə çıxmadı ora, elə belə düşmədi ora. Demək ki, bu deputat oyunundan da 500 milyon pul alıbdı. Vəsairə və ilaxirə İqbal Ağazadə son silah kimi İqbal Ağazadədən Əliyevlər istifadə edəcək. Və İqbal Ağazadəni, mənə sonra məlumat gəlib, o bayaq dedim, o biri telefondadır. O məlumatı oxumaq istərdim, axşam oxuyaram lazım olsa. Orada deyilir, burada həmən bu adam deyir, İqbal Ağazadə o şərtlər altında prezident seçiləcək ki, yaxın aylar, illər ərzində, 1-2 il ərzində, İlham Əliyev istirahətə çəkilən zaman, Mehriban İlham istirahətə çəkilən zaman, Azərbaycan xalqına elə qan udduracaq ki, elə qan udduracaq ki Azərbaycan xalqına. Hamı o sürünürdük, indi qıvrılacaq belə. İlham, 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 Mehriban gəl, Mehriban gəl, mumla axtaracaq. O qədər millətə qan uddurmalıdır. İqbal Ağazadə. O şərtlər altında hakimiyyətə gətirilir İqbal Ağazadə. Biləsin, İqbal Ağazadə düzdür, 6 aydan bir çıxır, xalqın dərdi, acısı, mənafeyi mövqeyindən çıxış eləyir İqbal Ağazadə. Amma İqbal Ağazadə Əliyevlərin son silahıdır. Dəyərli həmvətənlərim, danlı oxuyuram. Açarı öz üzərinə götürün. İqbal Ağazadə oxuyuram. Əli Kərimli bunları çox yaxşı bilir, amma ictimailəşdirmir. Xalqın pulunu İqbal Ağazadə ilə İlham Əliyev birgə talan edib. Azərbaycan neft qazının 5%-ə qədəri İqbal Ağazadənin qardaşına məxsusdur. Xalqa sual ver, niyə görə? Kimdir ağa İqbalın qardaşı? Əslində isə bu 5% neftin pulları İqbal Ağazadənin özünə məxsusdur. Sadəcə qardaşının adı hallanır. Qabil müəllim, İqbal Ağazadə özünü vətənpərvər kimi göstərir, Qarabağlıyam deyir. Hətta siz söyüş söymüşsünüz deyə yalandan sizi sizə şər atır. Qabil, demək, amma bu adam İqbal Ağazadə xalqın qızlarını öz barlarında, saunalarında fahişəliyə məcbur edir, sürçləyir. İqbal Ağazadənin Bakıda 3 barı var, Bakıda 2 masaj salonu var. Orada qızlara olmazın cinsi təcavüzləri, hətta orada qızların bakirəlinin satışı ərəblərlə birləşdirilməsi və s. və ilaxirə rollar oynayır. Dəyərli vətənlərim, bu anda Azərbaycan neftinin pulunla ermənilər üçün 5 körpü, elektrostansiya, hidroelektrik stansiya, nə bilim nələrin tikilməsi. Bu andan Daxili İşlər Nazirində bizi döydürən general vəzifəsində oturan Kursakyan, Levon Kursakyanın oturması. Levon adında Azərbaycanlı görmüsünüzmü? Kursakyan adında Azərbaycanlı görmüsünüzmü? Bir dənə yanın axırından N hərfini siliblər, qoyublar vəzifəyə. Bu andan bizi döydürən erməni general vəzifəsində oturub orada. Mavindir, mavin, nazir mavin. Əzizən vətənlərim, dəyərli Azərbaycanlılar. Bunu da Google-dən də mən sizə hər zaman sübut etmişəm. Yenə də göstərirəm Google-dən. Dəyərli vətənlərim, yenə də Google-dən göstərirəm. Sizlər də baxa, zaten bütün Azərbaycan ordusu bilir. Azərbaycan polisi bilir ki, başlarında erməni durub. Mən ordudan elə ona görə orduda ona görə qırğın daviyə çıxdım ki, dəyərli vətənlərim. Çünki mən hər zaman etiraz elədim ki, Azərbaycan ordusunun baş qərargah rəisinin qardaşı ermənilərlə, baş qərargah Ermənistanda qardaşı generaldır Nəcməddin Sadıqovun. Baxın, Google-də yaza bilərsiniz, ortadakına yenə baxın. Baş mühafizə idarəsinin rəisi, baş mühafizə idarəsinin rəisi. Polkovnik vəzifə general. Kursakya Levan. Kursakya Levan. Kursakya Levan adında Azərbaycanlı var mı? Onun katibəsi var, onun qabağında başlayan yüzlərlə, minlərlə polislər var. O qızların, onun əl tab içində olan qadınlar var. Onların qardaşı yoxdur mu? O polislərdə şərəf, ləyaqət yoxdur mu? Əzəmədən, daha nə istəyirsiniz siz?
Bundan artık ne istiyorsunuz? 19'u kalkmak istemirsiniz mi? Ay yazık olmuş millet. Ay daha ne inesinler biz ayağa kalkar? Ay daha ne inesinler biz ayağa kalkar? Ne olar? Yalvarırım size. Hayş edirəm size. Kalkın ayağa. İlhamla irəli diyenler. İlham gelse yerine yaşlısı mı gelecek diyenler. Korkusundan meydana çıkmayıp namussuzluk eleyenler. Şerefini, mənəviyyatını, milli mənəvi değerlerini satanlar. Namus için, dinimiz, imanımız için korkusundan ayağa kalkmayanlar ve digərləri, digərləri. Ay, peysər olmayın. Ay, binamus olmayın. Ay, şərəfli olun. Ay, bir dön keçmişinə bak, gələcəyinə bak. Ay, yalıncığın mı oğlusan? Ay, uğraşın mı oğlusan? Yani ay, bir kalk ayağa, 9 mayda, tezden saat 9'da. Ay, bunların var yoxunu ağladaq. Ay, bunların nəslini, kökünü çürüyək tökək. Ay, bu İqbalı da gətirəcək. İqbalı nəyə görə gətirmək istəyirlər? Çünki İqbal İlham Əliyevə rejiminə şükür elətdirsin, onu qaytaraq geri. Bu bir. İkinci, danışıqlar olubdu. Görürsün, mənə məlumat İlham Əliyev ailəsinə yaxın ən güclü adamlardan gəlir. Yəni, hakimiyyətdə olan, ürəyi yanır, ürəyi deyir, vətən əldən gedir. Ay Qabil, ay Qabil, sən radikal adamsan. Bu məlumatı deyir, kimə göndərmişəm, açıqlamır, qorxur. Ay Qabil, sən açıqla deyir, ay Qabil. Ay, vətən gedir, din iman gedir, yazığım gəlir mənim bu millətə. Ay Qabil, sən açıqla. İqbal Ağazadə dəyərləmədən İlham Əliyevə mehribana şükür elətdirmək üçün gəlir birincisi. İkincisi, İqbal Ağazadə necə prezident ola bilər? 27 nəfərlə bir dəfə etiraz eləmir. Elə gəlişi gözəl sözlər deyir, iki dənə xalqa acdı, nə bilim, belədi, müəllimin maaşı bu olmalıdır, bu olmalıdır. İlham Əliyev Əli Kərimli susturaraq, neytrallaşdıraraq, özü ana müxalifət partiyası yaradır. Ata müxalifət partiyası yaradır. Əli Kərimli susturubdur. Qollu qənədini buduyub türməyə salıbdır. Siyasi, iqtisadi, nə bilim, necə deyim, internet blokadasını alıbdır. İqbal Ağazadəyə də yaşıl işıq yandırıb, yaşıl işıq Əli Əliyevə yaşıl işıq yandırıbdır. İlqar Məmmədova, davayı İlhamı da baltalayın. Əsas o da önə çıxın, ana müxalifət partiyası olun. Çünki növbədi axırıncı moment seçimlər olacaq, sizlər seçilin. Puldan buraxıq, siz seçilin. Bunu görəcəksiniz, bax, bunu görəcəksiniz, bax. Əzizim vətənlərim, dəyərli Azərbaycanım. Bax, bunun üçün. Ona görə sizlər, biz blogerləri sevin, dəstək verin. Bizi Əli bəy qədər sevin ki, 100 minləri tökək meydana, bunların arvadını donbaldaq. Bunların qızını donbaldaq. İqbal Ağazadə bir arvadı qəhəbədən aralanıb, o biri arvadı qəhəbəyə mi urcaq olacaq biz. İqbal Ağazadə neyinib, hansı işi görübdür? Bax, bir dənə barmağınızı qatdıyım bu işi görübdür. O milyonlar hardan əldə eləyibdir? Təmiz müxalifət olmaq üçün milyonlara sahib olmalıydım. Azərbaycanda təmiz müxalifətin milyonu ola bilərmi? Milyonluq şirkət ola bilərmi? Neftin müəyyən faizini, kim deyir 3%, bunlar deyir 5%. 5%-ni yiyə bilərmi? Bax, ona görə İqbal Ağazadə o götün oğlunu saxlayıblar, o qıraşın oğlunu saxlayıblar bugün üçün. Bugün üçün saxlayıblar ki, indi Əli Kərimlini etirallaşdı, xalqdan uzaqlaşdırırlar, səsini kəsirlər. Hələ bu yaxın günlərdə, 2-3 günə, pusat mən aldığım məlumata görə yeni məlumat gəlib, Əli Kərimlinin üzərində işləyirlər. Hətta Surət Hüseynovla danışıqlar gedir ki, güya ki Surətə inanacaqlar. Güya Surət Hüseynov köhnədən, qədimdən saxta bəlgələr gətirəcək. Aya bu KGB-şnikdir, o KGB-şnikdir. Surət Hüseynovun o şərəfsizin adamları əvvəl qeyrətli oğlan olubdur. Amma o şərəfsizi göndərmədilər, get baş nazir ol. Aya İlham Heydərlə bir qısma çörək yiyəcəm deyilən. Səni göndərmişdilər, xilas elə. Surət Hüseynov indi çıxacaq ortaya bir iki sənət sünətdən. Dalınla səs yazıları qoyacaqlar. Səs yazıları. Qabil siyasi hansısa bir siyasi məhbusa yardım edibdir. Səs yazısı qoyacaqlar. Nə bilim, döyüzdürüb, kimisə döyüb, kiməsə nəsə yazdıracaqlar. 2-3 günə müəyyən bəlgələrlə Əli Kərimli vuracaqlar. Vuracaqlar. Vurmağa çalışacaqlar. Amma hakimiyyətin heç kimə əmin arxayını olun ki, hamıya qara ləkə yaxmağa çalışır. Elə bir siyasi fəal, lider, partiya rəhbəri, nə bilim, nə yoxdur ki, onlara ləkə yaxmağa çalışmasın. Ona görə heç nəyə inanmayın. Onlar birinci variant, avqustda Mehribanı prezident eləmək. Bu mümkün olmasa İlham Əliyevin ömrünü uzatmaq. Bu da mümkün olmasa tez İlham Əliyev deyir ki, saxlayın.
Yaptan heç kim namizədlik verməyəcək. İqbal Ağazadə prezident, yəni prezidentliyə ancaq müxalifət namizədliyini verəcək. Biz bəsdi 27 ildir hakimiyyətdə. İbaşlayacaqlar Əli-Əliyə verəcək İqbal Ağazadə, İlqar Məmmədov, bəlkə də Əli Kərimli. Və bunlar pullarından, milyonlarından istifadə edərək İqbal Ağazadəni gətirəcəklər. Ya Əli-Əliyev, ya əsas indi İqbal Ağazadədən gəlir məlumat. Və İqbal Ağazadə xalq elə günə qoyacaq ki, mumla arayacaqsınız siz Mehriban Əliyevanı. O günə qoyacaq sizi. Dəyərləm və dələm, bunların kürümək lazımdır. Kürümək, bu peysər, binamus köpək uşağını. Kürümək lazım. O elektrik stansiyasını nəyə görə tikib bilirsiniz mi? Nəyə görə pul buraxdı, tikdirdi. Çünki dedilər ki, o qıraş dedilər. İlham Əliyev, sənin arvadının Rubenin mıxını sorması kaseti əlimizdədir. Dedilər ki, birinci ermənisən, erməniyə hər zaman xidmət eləmsən. İndi də xidmət eləməlisən erməniyə. Bütün ermənilər Ermənistanın çiçəklənməsi Azərbaycan milyardları hesabına olubdur. Bütün oradakı böyük şirkətlər hamısı hakim ailənin və digər o məmurlarımızın, baş prokuror keçmiş Zakir Qaralov, baş nazir indiki Əli Nəyev, Əli Əliyevdinə poxdu. Ondan başqa Bəylər Əyyubovun, Ramiz Metin və digərlərinin hamısınındır da o yəni. Yəni, dəyərli həmvətənlər, dəyərli Azərbaycanlı. İlham Əliyev deyirlər, birinci eləməlisən. Elə, davay, ötür. Tez bazar imzalatdırdılar, hət devalvasiya olandan sonra. Ölkədə kriz yaşana, ora pul ayırıb ki, ermənilərə Qarabağa, ermənilərə yardım eləsin. Əziz həmvətənlərim, dəyərli Azərbaycanlılar. Sizlərdən xahiş edirəm, yalvarır. Sizə qalxın ayağa. Bu oyunun oyuna son qoyaq. İlham Əliyev kökü kəsilməli və Milli Şura gəlməlidir hakimiyyətə. Başqa alternativi yoxdur. İqbal Ağazadə anamızı başımızı zorluyurlar ermənilər. Bir dəvə etiraz edib mi? Alov güllələrində erməni bayrağının yanmasına, ermənilərin gəlməsinə bir dəvə etiraz edib mi? Əziz həmvətənlərim, İqbal Ağazadə gəlsə o bizi elə günə salacaqlar ki, İlham Əliyevi, Mehriban Əliyevanı mumla axtaracağıq. Bilin mənə. Mənə dəstək verin. Görürsünüz, çətin vaxtasınız. Çətin zamanda yaşayırsınız. Mənə dəstək verin. Biz bloqerlərə dəstək verin. Səsimizi ucaldın. Əli Kərimli qədər sevin ki bizi. 100 minləri meydana tökək. Əzəmə, yoxsa olmayacaq. Ay Qarabağlı, Bakıda da yaşayamayacaqsan. Ay Naxçıvanı, vəzifədə qalamayacaqsan. Ay Qərbi Azərbaycan, erməni ilə qohumluğu olmayanın anası mələr qalacaq. Bax deyirəm. Talışınla, ləzgisinlə, avarınla, tatınla, tatarınla, bakılısı kim olur olsun, ayrı mı? Ayrı mı? Kimin erməni qohumluğu yoxdursa, anası mələr qalacaq. Bilin. Ermənistan, böyük Ermənistan yaradılır. Erdoğan o qıraşda buna dəstək verir. Erdoğan da buna dəstək verir. Böyük Ermənistan yaradılır. Erdoğan da türk deyil, bu da türk deyil. Hamısı türkün düşmənidir. Qalx ayağa Azərbaycan, nə olar? 9-unda qalxın. Ay yalvarıram sizə, kişi olun. Qeyrətsizlərə deyirəm, qeyrətsizlərə, namussuzlara. Qeyrətsizlərə, namussuzlara. Nə vaxta kimi ananızın başını tutacaqsınız? Nə vaxta kimi ananızın başınıza trolluq pulu gətirəcəksiniz? Göt verənlik pulu gətirəcəksiniz? Ay qeyrətli olanlar, ay Rusiyada yaşayanlar, vətən əldən gedir, gəlin. Vaxtında dedim, gələnməyəcəksiniz. Gördünüz, gələnmirsiniz indi. Vaxtında dedim, 8 ay bundan qabaq dedim, İlham Əliyev virus yayacaq. 4 milyon insan ölümlə nələşəcək, gördünüz mü? Ay millət, gəlin kişi olaq. Gəlin, göt olmayalım. Yəni o qorxaqlara deyirəm, binamuslara deyirəm, o ancaq ailəsini düşünənlər, poxlu qarını düşünənlərə deyirəm, vətən, millət, bayraq, namus düşünənlərə aidiyyatı yoxdur. Yəni, vətən, bayraq, milli mənəvi dəyərlər, devlət düşünməyənlərə deyirəm, Qarabağ düşünməyənlərə deyirəm. Ay, peysər olmayın, ay, göt olmayın, göt verən olmayın, ay, gəlin qalxaq bunlar rədili, nə olar? Ay, yalvarıram sizə. Dəyərləmədən son dəfə, indi birazdan canlı yayımda olacaq. Qabil Məmmədov YouTube kanalda, Bakı vaxtından saat 20, bu efirə baxın, dərhal Qabil Məmmədov yazın YouTube-da, orada canlı yayımda olacaq. Bundan başqa dəyərləmətənlərim, bir də dəyərləmətənlərim, Bakı vaxtından 20:00-da bütün bloqerlər, Fırtına, zəlzələ, vəlvələ hardadır? Hüseyin TV-də. Mənim axşam canlı yayımım hacan başlayacaq? Bakı vaxtından 23:00-da. Buyurun. Çox sağ olun, salamat qalın, paylaşın. Paylaşın, vətən əldən gedir, yazıq olmuş, paylaşın.